Bakışehir Halqası Əməliyyat Şirkətində könüllülük fəaliyyətinə dair yeni qurulan Akademiyanın açılış mərasimi keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Təhsil Naziri Mikayıl Cabbarov iştirak ediblər. Əsas məqsəd Azərbaycanda keçirilən Formula 1 yarışlarının təşkilatçılığında iştirak edəcək könüllülərin daha peşəkar səviyyədə hazırlanmasıdır. Bu ilin 23-25 iyun tarixlərində baş tutacaq Formula 1 Azərbaycan Qran Prisində 3000 könüllünün iştirakı nəzərdə tutulub. Təhsil Naziri Mikayıl Cabbarov Azərbaycanda keçiriləcək beynəlxalq idman yarışlarının tədris prosesinə təsirinin olub olmayacağına da aydınlıq gətirib. Gözləntilərin idarə olunması o məkanlarda, o məktəblərdə, o ali təhsil məsələlərində hansılar ki, obyektiv səbəblərə görə yarış qrafikinin və yarış məkanlarının ərazilərinə olan yaxın ərazilərdə xüsusi nəqliyyat rejiminin tətbiq olunan vaxtında bütün araçılığı həm tədris alanlar üçün, həm tədbirdə iştirak edənlər üçün və yarışları izləyənlər üçün aradan qaldırmaq üçün bu məsələlərdə biz çevirik ki, həmin təhsil müəssisələrinin rəhbərliyi ilə, rəhbərlikləri ilə birlikdə Təhsil Nazirliyi arasında daimi əlaqə var.